küçə işıqlandırılması hələ də lazımi səviyyədə deyil. Şəhər mərkəzi təbii ki, işıqlandırılır. Ancaq bəzi yerlərdə küçə işıqlandırılması yoxdur. Bu məsələyə çox ciddi diqqət göstərilməlidir. Prezident İlham Əliyev bu fikirləri sosial-iqtisadi sahə ilə bağlı keçirilən müşavirədə səsləndirib. Dövlət başçısını da narahat edən bu məsələ ilə bağlı apardığımız araşdırma zamanı məlum oldu ki, bəzi küçələrlə yanaşı prospektlər də gecə yarısı qaranlığa qərq olur. Saat 12-dən sonra işıqlandırma sistemi vaxtı dayandırılır. İşıqlandırma yoxdur deyənə cəmaat burdan keçə bilmir. Gəncə prospektində pasların da belədir. Görmə qabiliyyəti çox zəif olur. İşıqlandırma olsa, orada keçən maneələri dəqiq görərsən. Bakı Şəhər İcra Hakimiyyətindən bildirildi ki, dövlət başçısının səsləndirdiyi fikirlərdən sonra işıqlandırma problemi olan küçə və prospektlər araşdırılır. Yaxın günlərdə bu küçə və prospektlərin işıqlandırılması həyata keçiriləcək. Prezident İlham Əliyev müşavirədə həmçinin məişət tullantılarının idarə edilməsi istiqamətində görülən işlərdən də danışıb. Bir neçə il bundan əvvəl Balaxanıda böyük məişət tullantıları zavodu inşa edilmişdir, poligon salınmışdır, çeşidləmə aparılır və biz zəncir yaratmalıyıq. Qapıdan da məişət tullantıları zavoduna qədər bir vahid zəncir olmalıdır və hal-hazırda beynəlxalq məsləhətçilərin iştirakı ilə bu layihə Bakı şəhərində icra edilir. Dövlət başçısının qeyd etdiyi layihə pilot olaraq Nərmanov rayonunda həyata keçirilir. Bu işin maarifləndirilməsi ilə bağlı bütün sakinlərimizə iki növ zibil torbaları mənzil-mənzil broşurlarla bir yerdə paylanmışdır. Hələlik iki cür, amma gələcəkdə nəzərdə tutulub həm Bakının bütün rayonlarında, həm də Nərmanov rayonunda müxtəlif çeşidlənmə, təkrar emala gedən məhsulların özlərinin də müxtəlif növ çeşidlənmələri olacaq. Paytaxtda məişət tullantılarının vaxtında təmizlənməsi üçün zibil qutularına və məişət tullantılarını daşıyan avtomobillərə ciplər də qoyulacaq. Elşad Bayramoğlu, Xəyyəm Nizamoğlu, Əhməd Məmmədov, ATV Xəbər.